akşamınız hayırlı olsun, hürmetli cansiverler. Sıraya Tofik Esen söyledik, can tarifi belirli start götürür. Bizim ilk kompozisyonumuz Bin Bir Gece adlanır. Bu kompozisyon mühendisliği ve parçası. Jazzman, Azerbaycan'ın birçok benakal festivallarda uğurla temsil etmiş. Jazz piyano şu şahin növresidir ve o hal-hazırda bizim stüdyomuzun konağıdır. Ve karşıdaki dəqiqələrdə bu saat ərzində biz onunla maraqlı jazz haqqında söhbətlər edəcəyik. Şahin, xoş gəlmişsiniz, salamlıyorum sizi. Salam, salam. Necəsiniz? Teşekkür ederim, çok sağ olun. Yaxşı ve daha mı salamlıyorum sizi dinləyiciləri, jazz sevərləri. Çok yaxşı. Əla, sən bilirəm ki, iki gün əvvəldə söhbətin saat gününüz oldu. Üç gün. Demek 1977-ci il təvəllüdlüsünüz, 38 yaşınız oldu, yavaş yavaş 40'a doğru gedirsiniz. Kompleks yoktu ki, yani qocalma, yaş gedir vs. laxır. Yok, yok, yaxşıdır. Her şey var. Deyirəm ki, o ad günümdə danışırdım, deyirəm 18 yaş olanda, məsələn onlar olanda da, deyirsən ki, 20 neşələrdə yəqin ki, adam qocalır. 20'lerde deyirsən ki, 30 neşələrdə yəqin adam özünü qoca istəyir. Sonra 30'lar oca olanda, deyirsən ki, 40'da adam özü cavan istəyir. 50'de daha da cavan hissediyorum. İnsanda bir növü o müsür altı təsəlli məqamlarda, ama prinsip elbette ki, ne yaşdı ki, 38 her şey elde de inşallah uğurlarınızın ardı olar. Ne demek istedim? Yəqin ki, elbette ki, bu cavanlığın hiss olmamasında ailənin də rolu var. Yəqin ki, yoldaşınız sizə heç vaxt hardasa yaş geçir, qocalır deyə hiss elətdirməz. Mən böyle başa düşürüm, elə mi? Dəstək edin mi? Elbette ki, her bir şey dəstək edin mənə. Sənətində, musiqində, ümumiyyətlə, ailənin, ailə əsas şey həyatda. Mən həmişə onu birinci demişəm, sonra demişəm, sənət, həmişə. Belə şeydir. Və o düzgündür, çünki ailə düzgün olanda, ailə yaxşı olanda, ailə bərk olanda, ailə gözəl olanda sənətim də ilə gedir, işlərim də ilə gedir. Və Allah'a şükür. Bir məqam var, məsələn, mən xatırlayıram, Moskvada Jazz Kollejində oxuyarkən, həmişə belə düşünürdüm ki, adətən, yəqin ki, mənim həyat yoldaşım caza yaxın olmalı ki, mənə başa düşən olsun. Sonradan fikirləşdim ki, yox, bu heç də vacib deyil, yəqin ki. Yəni, nəyə görə? Çünki caza o qədər caz musiqiçilərini tanıdığımdan bilirəm ki, o qədər bağlıdırlar ki, yəni həmişə istəyirlər ki, yəni, bu mühit ailədə də olsun. Yəni, bu doğrudurmu? Yəni, siz necə baxırsınız məsələyə? Biz necə de... Yəni, caz musiqiçinin ikinci yarısı mütləq caza bağlı olmalıdır ki, onu başa düşsün? Caza sırf bağlı olmasa da, sırf bağlı olmasa. Yəni, mən sevmək, mənim həyat olsun musiqiçidir. Musiqiçidir, o da var. Yəni, bir yerdə olmuşdur. Demək, harbasa demək, başa o olmalıdır. Yəni, mütləq deyil ki, caz musiqiçisi olsun. Amma musiqiçisi olmalıdır və həm əməkdar artistidir, həm Azərbaycan artistidir. Klasik özürədir. Bəttə, klasik özürədir. Və əlbəttə ki, yəni caz elə də asan janr deyil, belə deyil, əlbəttə ki, amma indi onun lap müasirin götürməsi, müasir lap dinləyicilərə, müşikallara çox etmələr. Contemporary istəyirəm. Əlbəttə, amma sadə musiqisi o bütün dinləyicilərə yaxındır, bütün müşikallara yaxındır. Ona görə də... Yəni, baxın, şimdi yarıyı... İkinci yarın əlbəttə ki, musiqi olmağı, o deməkdir ki, get-getə... Sənin, yəni, caz, müasir cazlar, getdirə, başqırıcı maraqlanır və, yəni, indilərdə elə bir şey var. Mən sənim axırıncı mənim bayatı albumu, orada, yəni, studiyada, Londonda qabısılmışdım onu, orada hər əsərdən bir 3-4 dənə variant edirsən, bəlkə, sonra baxırsın, hansı yaxşı, hansı yaxşı, olmuraq. Və orada, məsələn, mən özüm seçən, dinləyəndə, ondan sonra, bir aydan sonra dinləyəndə ki, hansın variantı qoyum albumda olsun. Məsələn, mən seçdiklərimdən fikir verdim ki, ondan sonra yoldaşım isə də qulaq az, hansı tək başa gəl. Onunkilər bütün hamısı mənimkinin tərsinə oldu. Və axırda onun dediklərini seçdim. Bunu kəsə bilərdiniz? Yox, yox, yox. Mən sonradan dinlədim, gördüm ki, o düz deyir. Demək, ən yaxın məsələsiniz, ən yaxın, belə deyək, bu mənada sizin yol göstərəniniz ilə həyat yoldaşınız. Bu çox gözəldir və mən sizin ailəyə uğurlar arzu edirəm. Geri gəlmişim, bax, bu dediyiniz, bax, elə Min Bir Gecə adlanan bu kompozisiya, hansı albomlandır, onu nə vaxt yazmışsınız və orada hansı musiqiçilər iştirak edib? Bayrata adlı albomdur, sonuncu albom çıxdığına keçən şüz gördü, Fransız label idi, çıxdı, Bicaz label idi və dünyanın artıq bütün ölkələrində satışdadır, Trio-dur, jazz trio-sudur və kontrabasta mən artıq 10 ildən çoxdur, Amerikalı Native Tech
edirəm. Odur. Zərb alətində elə bu albomdan onun hazırlığından başlandı. Artıq 2 ildir Arihoyun Amerika zərb alətindir. Necə tanış oldunuz onlarla? Yəni təklif necə baş verdi? Biz necədir? Musiqiçilər birbirimizlə yəni ünsiyyətimiz olur. Hə, Netinpek də 10 ildən çoxdur da deyirsiniz. Netinpek Bakıda, Bakıya gəlir. Bakıda, festival. Yox, o Amerika səfirliyi konsert təşkil edir. Və elə oldu ki, onlar sonra Jazz Central. Jam Station-da görüşdük. Jam Station-da görüşdük, hələ ondan başladı. Dostluğumuz və təklif edəriz belə. Bəs labellarla əməkdaşlığınız necə başladı? Necə bildilər sizin haqqınızda? Siz hər hansı bir konsertdən, festivaldan mı gördülər? Yoxsa özünüz artıq öz kənd yazılarınızı görürsünüz? Bax, belə bir şey var. Baxın, əgər istəyirsinizsə, əməkdaşlıq edək. Mən ümumiyyətlə keçən il yəni uğurlu ilim oldu. Menecmentlə kontrakt bağladım. Amerikanın menecmentlə. Bu da dünya əfsanəsi, yəni caz əfsanəsi yeganə belə deyildə yaşayan Əhməd Camal idi, Amerika pianisti. Oscar Peterson-ı eyni dövrdə yəni, olan bir pianisti. 84 yaşında və Bibi operasının əsl bir növrə, cazı bir növrəsi də 30-cu illərdə təbii, yəni, Amerika kimi yaşayır bu böyük bir özü təhvələnsə Pensilvaniyada bir zamanı olub, o vaxtdan elə Oscar Peterson yoxdur, Ray Charles yoxdur, Əhməd Camal var. Yəni, o məni özü götürdü öz menecmentinə və o özü məni hər yerə bu saat təqdim edir. Bütün dünyanın festivallarına hər yerə təqdim edir və onun menecmeri Laura Hesley'dir. Yəni, biz üç piyanoçu bu saat, Əhməd Camal, mən və Hiromi, Yapon piyanoçu var. Biz üçümüz Laura menecmentinin bu işlər belə bir üç piyanoçu. Əhməd Camal yeri gəlmiş kimi nəsə yazır mı? Yəni, menecmentlik baxımından, yəni bu qoca yaşlı nəsə edir mi ki, yazmasa, yəni, onun menecmentliyi ilə? Bir ayda, iki ayda bir dənə konsertlə çıxış edir mi? Çox gözəl. Yəni, kim qalıb köhnə magikanlardan indi baxanda, məsələn, saksifonistlərdən Ben Wilson-u demək olar. Çox az, çox az. Clark Terry turbaşlarından, məsələn, demək olar ki, indi nə kimi yaşıyorlar. Onlardan bir az aşağı, məsələn, götürsək, Çitləriyə, Cərib. Bunlar iki cəhəkini yaşıyorlar, Kerbi Xenkuken. Bunlar 80 yaşında çox çətin. Kenny Wheeler var idi. Roy Hiles, məsələn, zərb alətlərində. 90-ı keçib və indi nə kimi hələ yaşayır çox belə, o da maraqlı faktlardandır. Şahin, son konsertləriniz nə vaxt olub, gastrolarınız bir qədər bu haqda danışaq? Konsertlərim, əlbəttə ki, olur, konsertlərimiz hamımızda olur, işlər edirik. Əvvəl çox idi, yoxsa indi? Bax, deyirsiniz, yeni menecmentlik var və s. Yəni, bu özünü göstərir mi? Əlbəttə ki, indi, çünki yəni ki, indi bir musiqi kimi, məsələn, yəni, çox vaxt dəvətləri, caz musiqi kimi, çox dəvətləri və caz festivalı. Fransada, məsələn, label ki, Fransada oldu, orada mənim çox rəcəbə çıxışlarım oldu. Nə vaxt olub? Keçən il, mən 2-3 dənə razı edirəm. Həm ifa, həm intervju. Qrup şəkilində, yəni, tək özüm sol. Özdə TSF var, acın. Paris'də. Ən məşhur acı, caz acı. Orada konsertlərim çox olur. Caz festivallarım olur. Avignon caz festivallarım, Limoz caz festivallarım olur. İndi Marsiyakta olmalıyım. Yəni, Fransanın özü çox label, yəni məndə Fransız label-dır, amma menecmentim Amerikadan. Ona görə, yəni, həm Amerikada konsertlər olur, həm məsələn, Avropada işlər olur. Çox güzəl, bu gözəl məqamdır. Yəni, inşallah festivallarda yeni-yeni konsertlərdən sizin səsinizi eşidək. Bax, özünüz də qeyd edəriz. Adətən festivallardan sonra jam session olur. Konsertlərdən sonra musiqiçilər haradakı hörmətli cazsevərlər də bilir. Gəlirlər, yığışırlar bir, elə bir məkana ki, orada improvizasiya duyğuları və məşhur caz sənətlərinin ifaları baş verir, müxtəlif musiqiçilər. İştirak edirsin mi yeri gəlmişkən jam sessionlarda, festivallarda? Yoxsa çox can atma, yoxdur, çox can atma. Nə görə? Əvvəllər çox şey yərdim. 20 il bunlar da var. O vaxtdan indi sadəcə konsertlə çıxış edirəm, ondan sonra nəyə görə maraqsızlaşır sizə jam session? Ümumiyyətlə, caz, xarici caz festivallarında, xarici ölkəli caz festivallarında hələ də çox mən jam session-lə rastlaşmadım. Belə bir tendensiya yoxdur. Jam session-lə olur. Sadəcə konsertlərdən ibarət caz festivalları olur. Bizdə olur, əlbəttə ki, jam session. Orada da ki, hərdən oxuyur, hərdən qonaq kimi oluram. Olur. Amma xaricdə olmur.
Caz mərkəzi dediniz, mən xatırlayıram sizin ilk Bakıdakı caz konsertlərinizdə də caz mərkəzində baş verirdi. Yəni, axır vaxtlar sizi az görürdü caz mərkəzində. Şahin, caz mərkəzində, hə. Ümumiyyətlə, bax, Azərbaycan tamaşaçısı, caz sevər insan. Hara gələ bilər ki, mütəmadi Şahinə qulaq asın. Yoxsa Şahini gözləmək lazımdır ki, qəsli səfərlərin bitirsin, gəlsin Azərbaycan. Azərbaycanda son konsertiniz nə vaxt oldu? Azərbaycanda da konsert çəkimində kim olur. Axırıncı dəfə oldu Heydər Əliyev mərkəzində, keçən vaxt qəbul. Bir ildə çox. Bir ildən çox. Bu çox deyil mi sizə? Yəqin çox, yəqin konsert vaxtı gələk. Arzu edərdik sizi görək yeni konsertlərlə. Müsahibələrinizin birində oxudum ki, siz Caz Dünyası jurnalında müsahibənizdə demişdiniz ki, ümumiyyətlə, müsabiqələrə, caz müsabiqələrinə qarşısınız, yəni bunu düzgün hesab edəmirsiniz. Nəyə görə belə fikirləşirsiniz ki, caz müsabiqələrə düzgün deyil? Caz müsabiqəsi, ümumiyyətlə, caz yox. Mən ümumiyyətlə, bütün müsabiqələrə edirəm. Həm klasik müsabiqələrə edirəm. Yəni, musiqi sahəsində. Musiqi sahəsində, əlbəttə ki. Klasik, məsələn, mən 17-18 yaşında sırf klasik müsiqələrə məşğul olmuşam. Maraton 17 yaşında. Özdəki mən gündə 14 saat məşğul edirəm. Yəni, heç caz musiqisi içimdə var idi, yəni mən onu hələ buraxmadım, saxlayım, çünki klasik musiqini çox sevdim. Yəni o vaxtda indi də ifa edirəm və oradan da o qalıb. Ancaq ki, o vaxtda mən fikirləşirəm ki, yadımda da xatırlayıram, mən istəyirəm ki, Çeykovskilərlə müsabiqədə maskələdə iştirak edirəm. Və görəm ki, o müsabiqə yaxşı bir ifaçıdır, yəni bir balaca, necə deyim, zəif insan kimi olursa, onu sındıra bilir. Ruhdan sala bilər. Ruhdan sala bilər. Uğursuz nəticə hə, onu ruhdan sala bilər. Tək uğursuz yox, uğurlu nəticə nədir? Yəni özündə razılıq yarada bilər. Hər tərəfli müsabiqə, o, yəni, baxa o insana bax. Da, yəni, onun xarakterinə. Onun xarakterinə baxar. Onun şəxsi keyfiyyətlərinə. Öz güclüyünə zəifində, yəni necə insan. Əgər o, məsələn, uğurlu oldusa, təcrübədən çıxa bilər yoluna. Məsələn, uğursuz olanda bazıyam, bir çoxları görmüşük, qalib gəliblər, amma sonradan nəsə ortalıqda yoxdur. Olur, çox hələ şeylə olur, bütün ölkələrdə var hələ bir şey. Ona görə mən müsabiqəni belə çox vacib şey sanırım. Amma iştirak eləmişsiniz, səfərimizin. İştirak eləmişsiniz, başqamızın. Azərbaycan ilk dəfə mən öz açıqda müsabiqələ müsabiqəsində təmsil edim. Nəyə görə bəsə qarşısız iştirak elədiyiz monafada? Yəni, bu fikirə sonradan gəldiniz, yoxsa ondan əvvəl də var idi beləmiş? Yəqin ki, sonradan. Yəqin ki, sonuncu bir iki ildə. Sonuncu bir iki ildə. Mən 8 il bundan qabaq çıxdım. Çoxdan oldu. Amma bir iki il bundan qabaq başa çıxıram ki, o... Yəni, insan, biz deyəcək, mütaliə ilə məşğul edir. Yəni, öz həyatı boyu, sənətdə, işdə, elmdə. Və get-gedə sən görürsən ki, musiqini, sənəti, elmi heç bir şeyin xətrinə gerək davam eləmir. Yani, musiqini xətrinə, elmi xətrinə davam eləmir. Heç bir şeydən asılı olmalı deyil. Yəni, sən eğer onun, necə deyərlər, sevirsənsə bu işi, sən onu görə axıracan eləyəsin. Yəni, ona görə, eğer özündə özü və arxeyin insansa, müsabiqələrdə işləyir. Yəni, gözləməyəsən ki, sənə... Yəni, müsabiqə əsas olmamalıdır. Əsas olmalıdır. Yəni, o olmamalıdır ki, sən özünü göstərəsən. Musiqi kimi əsas sən musiqi ilə məşğul olmalısın. Ancaq musiqi ilə məşğul olmalısın. Konsertlərdə çıxış eləməlisən, musiqi ilə məşğul olmalısın. Festivallarda vəsəl var. Gəlin, hörmətli dinləyicilər, Şahin Növrəsi studiyamızın qonağının ifasında bir kompozisiya qulasaq. Bu, Baha Girdim Üzümə adlı Azərbaycan xalq musiqisinin caz özünəməksiz versiyasıdır. Thank you.
girdim bizim kompozisiyası Şahin Öləsin ifasında. Hal-hazırda mən dostluğun qonağı ilə Şahindir. Şahin, ilk dəfə bu kompozisiyanı canlı olaraq xatırlayan bir neçə il əvvəl Alim Qasımovla həyata keçirdiyiniz 30-50 adlanan konsertdə mən eşitdim, dinlədim orada. Maraqlı, sürətli swing, bebop və orada oxuduz da, hətta oxuyurduz da improvizasiya məqamları da var idi. Bu zəngülə falan müəlliminiz olub mu sahədə? Alim sizə nələr söylədi? Bu oxuma kədiyə sahədən gəldi. Bilirəm ki, qardaşlar yanı var bu oxuma təcrübəsi. Heydəli mərkəzində konsertim oldu. Rayın Sultanın tərəfində mənim üçün. Voice of Qarabağ. Orada da Alim ilə bir konsertim. Yəni, buna ki, mənə sual verilər ki, necə oxumağımda, yəni çalışırlar, sual verilər ki, necə olurdu sələb? Belə bir ki, Alim mənim var. Deyirəm ki, hələ sözcə öyrə gəlmişsiniz ki, yəni, sizin hələ gülüşdü yana biraz ərbətdaşdıq. Yəni, əlbəttə ki, ümumiyyətlə, Azərbaycan xanədə məktəbə axı çox yüksək məktəbdir. Yəni ki, mən xanədə deyiləm, mən baxıqsam da o konsertimdə 2 dəqiqə olar, 3 dəqiqə olar, 5 dəqiqə olar. Bir gözəllik kimdir, rəng, rast. Daha çox Şirvan xanəndəli məktəbinin elementləri sizə yaxın. Nə bilim, valla, o indi millərcələr şirvətlər. Mən sadəcə çalışmışam ki, muğam oxuyanda, muğam ifa eləyəndə, ümumiyyətlə, alətlər də olunur, tarif kəmarşı, məsələ ki, ifa alətlər olanda, muğamla caz səhnədə bir-birinə yamaq kimi görsənməsin. Hələ bir ki, heç bir-birinə müşahidə kimi olmasın. Məntiqi bağlı olsun. Məntiqi bağlı olsun və eyni bir musiqi olsun, bir yol olsun və mənələ gəl, onu elə edilmişəm. Amma bu gəlir kompozisiyonu. Gəlirmişim, bax, hələ onu dediniz. Qolay gördüyüm özüm, orada biraz avantqard mənətləri çoxdur. Albumda bir də sadəcə bana demişdir. Bana gəlimiz mənə də yeri gəlmişdən oldu siz oxuyarkən, mən hiss edirdim, dediniz ki, caza bağlılıq, yəni o sintez, yəni orada siz hiss olunur ki, yəni əvvəl oxuduz, bir neçə zəngülər, Seydəzmin Şirvan, yəni onu oxuduz, o zəngülələr filan və ardınca sololar gəlməyə başladı, soprano saksafon solosu orada gedərkən siz qulaq açırsınız, orada bir anlıq belə bir söz çıxdı sizdən ki, oh yeah! Qəzərin arasında oh yeah! Oh yeah! Bu çox belə arışın abidir. Hiss olunur ki, o daxildə həm muxam, bir tərəfdən də caz, oh yeah, qəzərlə çox maraqlı bir... İngiliz çoxmaq lazım bu anlıq. Sonra ki, tamamlasın yəni. Bəlkə də, düşündüm ki, Şirvani belə bir qəzərdə oh yeah var. Oh yeah var. Bu zarfatı da yok ki. Shakespeare'den kimdansın da falan. Bakın görün, hansı qəzərimizdən yenilik, novatorluğu getirə bilərsiniz bu mənada. Bak, ne demek istəyirəm? Ümumiyyətlə, mən fikir verirəm, bəzi, bir çox musikçilər, piyanoçular, məsələn, mən Moskvada okuyanda, mən tez-tez görürdüm ki, okun, zərb alətlərində çox güzəl ifa edir. Yəni, məsələn ki, Jared soprano saksafonda gözəllik verə bilir və hətta çox sonradan təəssüflənir ki, bəli, təəssüflənirəm, güzəl onu çox sevirsən, çox təəssüflənir ki, yəni bunu davam elətdirməyib. Eləcə də götürək başqa, məsələn ki, Jack DeJohnet onunla bir yerdə işləyən zərb alətlərinin ifaçısı, gözəl piyano da çalmağa başlayır. Sözünü kesəm, o an o davam elətdirməyi, o demək ki, mən piyano atım, xanəndəliyə başlayım. Yox, mənim də xanəndəliyə öz yerində. Onların da o saksafonda ifaçısı, zərb ifaçısı, o da elə bir gözəllik proyektdir. Onun bir fikrinə gəlib, onu bir yeni bir proyekt, müvahiyyəkin məsələn, ondan sonra yenə başlayıb. Yox, o öz yerindəyim. Mən, yəni, sualı nəyə görə verdim? Çünki piyanoçular adətən, məsələn, zərb alətlərində nəyə görə ifadə edir? Yəni, o ritmik swingi daha dərindən duyub hiss eləmək üçün... Mən özüm deyə ifadə edir. Məsələn, onu soruşacaq. Bütün piyanoçlar da var. Hansı alətlərdə, məsələn, belə marağınız varmı? Yəni, ifadə edirsiniz və yaxud bacarırsınız? Zərb alətində, Fortepiano yedirmişdən qoyu 5 yaşında, 5-6 nağaraya da gedirmişdən. Doğru. Ona görə ritmik məndə çox, yəni, bağa gidimiz mələ bu kompozisiyonu, özünü mən bir dəfə James Session-da Amerikada Amerikanlılarla istədim, şişirim, bir balaca ondan qabaq istədim ki, məşq, bunlar bir başa sonra. Bir yarım saat mən bunları bunu örgədə bilmədim. Təbii ki, James Session-da adətən caz standart ifa edirlər, siz amma bunu istədilər, yəni şey eləyir, bunu şey ifa edin, qulaq edin. Yəni, nə qədər çalışdılar ki, bu ritmə düşsün, amma düz dördə qədər axı oldu. Siz onu notla rahat yazmışsınız, vermişsiniz onlara ki... Notla da yazı vermişsiniz, belə də başa salardım. Yəni, heç bu dördü düşə bilməkdər.
Yarım sonra dedik ki, bu qalsın, biz gələn bir qalsın. Yəni, ona görə başa düşürüz. Biz siz biləmiz, çünki çətin bir kampasiyanı o dəqiqə Jim Station'a vermək bu... Amma adı 4-dür, orada 4-də sayılır. 4-dür, mən 4-də elə... Nəyi, yəni pauzalarda problemlər ediyorsun? 4-də elə sındırmışam ki, yəni 4-də bunlar girə bilmirlər ki, 4-də 4-də sayılmıyor. Yəni, getdi o dövr ki, Miles Davis kind of bunu yazında, getirdi Notogor Gullivans'ın və digər Caltrain vs. onlar hiç xəbərləri yox idi kind of bunu, nədən söhbət gedəcək. Və bir lent yazısına yazılan albom dükkanısı dünya caz tarixində ən çox böyük uğur kazanan komersiya albomlardan da və Madal Cazı'nın əsasını qoyan albomlardan da. Devam edək, hörmətli nəcələr, Şahin Övrəsidir bizim qonağımız, biz onunla söhbətlərimizi davam etdiririk. Bəzi, belə bir sual verim Şahin. Ənənəvi caz, Amerikan caz musiqisi haqqında danışarkən bəzi musiqiçilər deyir ki, yəni bu sahədə, yəni bu stildə, bu istiqamətdə süs dayanmaq və onu davam etdirməyə gərək yoxdur. Və belə əsaslandırırlar ki, yəni biz onsuz da bu musiqini Amerikalılardan yaxşı ifa edə bilməyək. Amma məsələn, mən misal çəkeyim ki, Avropalı musiqiçilər olub ki, öz dövründə ilərləyincə 60-cı yerləyindi də, yəni heç də Amerikalılardan həmin ənənəvi Amerikan caz musiqisini zəif ifa etmirlər. Buna necə baxaq? Siz necə yanaşırsınız? Tamam, elə sizin arasıyam. Əlbəttə ki, bu düzgün fikir deyil. Onun üçün bir soru düzgün deyil. Çünki, ümumiyyətlə, mən məsələn də necə düşünürəm? Mən fikirləşirəm ki, ənənəvi musiqi bu caz musiqisinin bir növrəsidir. Bunu bilmək lazımdır, bilmək lazımdır. Mütləq. Bunu mütləq sən bilməlisən, mütləq o yolu keçməlisən. Mən, amma necə deyim, mən misalmış deyim də, məsələn, musiqiçi klasik musiqisinin deyil, klasik piyanosunun deyil, ya bir hansısa bir sadəcə bəstəkarı görür. Eğer sən hansısa bir əsəri öyrənirsən, məsələn, Osman Yenəm, məsələn, konsertin, ya Mozart, 20-ci konsertin, bir paylaşın, öyrəndi bunu tutardı. Ve bundan sonra yani illerle meşgul bu hazırlık. Ondan sonra bu kitap ki Mozart'ın eseri ki bağlanır öyle. O akıncı noktalar, o bağlanır, taklar bağlanır. O esin musiqi için orada bitmeli değil. Oradan başlamalıdır. Yani bir tane de vərəqi bağlayanda sadece ağ vərəq var. Kitabın axırı. Ve o ağ vərəqdə esin musiqi için öz hayatın başlamalıdır. Yani sən musiqi də bilməlisən, sən Beethoven də bilməlisən, sən caz da bilməlisən, ənənəvi musiqi, sən Muğamı da bilməlisən, hər şey bilməlisən. Amma ondan sonra sən öz musiqini göstərməlisən insanlara. Ona görə də bütün dünyada, yəni hamı ənənəvi musiqini bilir, hamı musiqi öyrənir, çalır. Amma ondan sonra da müasir musiqiçilər, bəstəkarlar öz simfoniyalarını yazırlar, öz əsərlərini yazırlar. Caz musiqiçilər öz əsərlərini yazırlar, çalışırlar, öz musiqisini birləşdirir. Yəni mütləq eksperimentlər eləmək lazımdır, yəni belə fikirləşir. Yəni o musiqinin varsa, yəni o ancaq hələ sən öz simovu göstərə bilərsən bilmirəm. Yəni, başqa cür sən, yəni, əlbəttə ki, 50-ci, 60-cı ildə biraz başqa cür. Yəni, onda Richter Kimpiano şlaqları, məsələn ki, onlar ilə adi əsərləri ifa eləyəndə o kifayət olur. Amma indi dövrən başqa. Yəni, bu təcrübələndirmək olmaz, yəni. Çox, çox. Amma mən, məsələn, bax, ki, Cicaretin 80-ci illərdəki triosu yarandı, yəni, Cekti Canibla, Qarib Perfektman Bilgə. O, 80-ci illərə qədər artıq 70-ci, 60-cı illərdə əmin ənənəvi caz artıq zəifləmişdi, yəni nə mənada. Yəni, aktual olaraq cazda artıq caz rock, caz funk, modal caz, amma birdən-birə Kircayet ənənəvi cazla tutdurdu, tutdurdu hər şey. Ümumiyyətlə Kircayet şeydir də, o dövrlərdə, 70-ci illərdə hamı çox eksperimental musiqi və onun o dövrlərdə, yəni albomlar çıxırdı ki, elə avantqard, elə müasir musiqidir ki, yəni elə müasir caz musiqisi ki, o indi də müasir sonra, sən görürsən ki, çox sevdi. Və indilik ticaret nə ifa edir, yenə standart var, yenə ənənəvi musiqi. Amma ümumiyyətlə belə baxsam, məsələn, ondan başqa, deyən olsun bu saat, ənənəvi musiqisi ifa edən heç mən tanımam, bilmirəm. Yəni, olur amma mən özüm də məsələn ifa edəm, 10 dənə kompozisiyonu sən özüm ikini ifa edəsən, 2 dənə ənənəvi ifa edəm. Amma ticaret ancaq, yanaşlardan var aslında. Ənənəvi musiqini saxlayıb, saxlayır. Amma Kircayet vaxtı ilə özün yaxşı bilirsən ki, məsələn, vaxtı ilə Charles Lloyd'un kvintetinin təqibində ardınca Miles Davis'in kolleksivində də jazz rock yeri gəlmişkən, bunu deyirəm ki, Kircayet orada elektron piyanodan klavişdən yiyor. Amma o əsəhləsi gedir yeri gəlmişkən, belə bildirib ki, yəni heç forçlamır elektron alətləri. Mən də elə adətən səni antifrayalda görmüşəm. Bu da yəni nəyə bağlıdır? Yəni sən də antifrayalda qalırsın. Yox. Hələ ki, deyəndə artıq 38-də, 50-də, 60-da. Ümumiyyətlə, əlbəttə ki, piano əsasdır, piano mən çox sevirəm. Ancaq ki, fikirləşirəm, yəni düşünürəm bir nəsə bir layihə edeyim. Məsələn, sonuncu keçənəki Brad Mellon və
qədər barədə. Bunun albomu yazıb, sonuncu o. Zərbətin özü, yəni o da elektron alətlərdən istifadə edir. Yəni ki, layihədən asılı. Yəni, bir şey gəldisə beynində, məsələn, bu necəsə alınmalıdır. Hələ ki, gözləyir. Yəni, onu sən, yəni, özünü məcbur eləmirsən, sadəcə o gəlməkdən asılı olaraq bir məqamı gözləyirsən. Mən ümumiyyətlə, özüm haqqında deyəndə, o oxumağından sonra, çoxları sonra necə oldu? Deyəm ki, ümumiyyətlə, mən özümdən istəyirsəm ki, gələn il konsert verəcəm, skripkada ifa verəcəm, mən onu bilir öyrənirəm. Yəni ki, ona görə o daha şansını gəldisə ilahi. İddialı bir, belə bir şey oldu. İddialı bir çıxışdı. Maraqlı ola bilər. Klassik musiqinə söz düşmüşkən, əlbəttə ki, sən də vurguladın, klassik musiqi çox vacibdir. Yəni, caz musiqiçi, bugünkü caz musiqiçi bunu bilməlidir ki, yəni, Baxda nələr var, çünki Bax musiqisəri özü improvizasiyadır, barok üslubu, klassizm və s. Yəni, bu haqda geniş danışa bilərik. Yəni, sözləri də ki, ticarətə dair edə bilərik. Məsələn, o konsertlər zamanı, nəyə görə mən ki, ticarət aksent edirəm, çox vurguladım. Bəli, bizə də gələn saat ticarət haqqında da danışacağıq, onun yaradıcılığını həsr edəcəyim növbəti saatə. O, məsələn, vaxt var idi. Konsertlərində ayrıca klasik musiqi ifa eləyirdi və göstərirdi ki, bax belə, özlə gəlir, yəni uşaqlıqdan, yəni klasik musiqi maraq olub və istəyirəm ki, dinləyicilərimizi sənin ifanda Chopin'in preludiyasını səsləndirib, qulaq asaq və klasik musiqiyə yanaşmanın da sənin formanda, sənin üslubunda görək necə alınıb. Thank you.
Meşhur klasik akademik üslubda yazan bestekar Chopin'in Mi minor 4 nömrəli prelüziyasının belə deyək, Şahin Növrəsli təqdimatı versiyası səsləndi bizim efirimizdə. Heç cür özümü saxlaya bilmirəm bu kompozisiyanın orijinalı səsləyəndə mütləq Jobim'in How Insensitive kompozisiyasının məhz bu musiqidən ilhamlandığı, qaylanlandığı görsənir, hiss olunur Şahin. Klasik musiqi demişkən, yəni klasik musiqiyə maraq, məsələn, elə ki, icar etdim götürək. Bilirəm ki, o, məsələn, onu Fransada vaxtı ilə uşaqlıqda məşhur adını da deyəcəm, Nadia Boulanche səfərəmizə belə bir şəxs. Onu dəvət edib ki, gəl yalnız klasik musiqi ilə burada konsertlər verək, çünki o çox istedadlı olub uşaqlıqdan. Maşallah, yaxşı bilirsən, bütün hamısından kim var, necə? Təbii, yəni bunları biz, yəni Moskva təcrübəmiz müəyyən qədər imkan verir, analiz qabiliyyətimiz. O razı olmur, çünki caza o qədər bağlı olur ki, deyir, yox, mən klasika ilə ancaq müəyyən qalam. Amma məsələn deyim ki, bəzi klasiklərdə hətta ona biraz belə baxırlar ki, yəni bu klasikanı klasika kimi yuxa eləmək, biraz cazlaşdırıb filan beşməkən, bu məqamlar da var. Necə bir sən klasikanı davam elətdirməyəm? Yəni sırf klasika, yoxsa caz o qədər sənə. Əminəm ki, 14 yaşında ilk dəfə Vaqif Mustafazadəyə qulaq asmışsan və ondan sonra ilhamlanmışsan, eləmi? Bu belə baş verir, yoxsa necə? Eşidir, haber, evdə biz həmişə qulaq asırıq Vaqif, ümumiyyətlə, Azərbaycan musiqisinə, milli musiqisinə və onun ifalarına. Amma ki, yəni onun belə sırf caz musiqi əsərləri də var axı. Biraz laf sırf ondan mən laf çox bəzələm, yəni gördüm. Və başladım əlbəttə ki, analiz eləməyə, bunları eləməyə. Amma klasik musiqi mən çox sevmişim və indilərdə də mən davam edirəm klasik musiqi eləyəm. Ancaq ki, çoxlar sual verir ki, nəyə görə Chopin əsəri caz üslubunu deyə qələdim. Məsələn, mən həmişə deyirəm ki, caz musiqisi mənim üçün, caz musiqi. Bu, Mozart-ı bir bax. Caz musiqisi Bach polifoniyadır və improvizasiyada Mozart. Sadəcə Mozartın sən əsərlərini çox ifa eləsən və biraz mütaliə etsin, analiz etsin onun əsərlərini və onun elə o sağ əli ancaq təmiz improvizasiya, caz improvizasiyası. Və ona görə Mozartın əsərini götürüb onun ona caz nəsə qatmaq, o heç cür alınmır. Çünki məqam da, imkan da yoxsa ki, nəsə qatmaq. Mozartda Bachda hər şey tutulur, hər şey yazılır, hər şey qoyulur. Amma Chopin'də yəni, melodiyadır, gedir, qəşin melodiyadır və orada sənə imkanlar var. Sanki qarmoniyalardır, qarmoniyalardır, yəni çox ona davam edərik olur. Və klasik musiqi, əlbəttə ki, musiqisi çox bazadır, fundamentdir, yəni hər tərəfli, məncə onu mütləq də yaxşı biləsən və ifadə edəsən, davam edəsən, göstərəsən, pek, yəni, Şahin, hər dəfə sənin canlı olaraq konsertlərə ifalarını vizual olaraq baxanda istər-istəməz mümkün deyil ki, icra etmə səni bənzətməyəsən. Yəqin ki, bunu səni çox deyiblər. Və yəni, qıcıqlandırmır səni icra etmə müqayisə edəndə. Məsələn, ola bilərdə bəzən insan hər musiqiçi azdarışdır. Onu qıcıqlandırır. Onu, doğrudan, soruşmursan. Soruşarım. Yəqin ki, görmürsən mi icra etmə? Layihələrdən danışmıram, ancaq ki, belə bir fikrimiz var, belə yəqin ki, ikimizin bir yerdə konserti bəlkə, o da bir olar. Doğrudan, o, elə bir ideya var, elə bir ideya var. Çox maraqlı olar. Yəqin ki, o olsa çox maraqlı olar. Yəni, həm frazirovka baxımından hiss edirəm ki, müəyyən əlbəttə bənzələnmişsən, həm də görünüş baxımından, yəni bu... Yəni, bilərəkdən mənə gəl eləmişsin. Yəni, sadəcə o qədər vurğulmuşsan ki, yəni, şu an atab. Əlbəttə ki, amma sonradan mən çox çalışdım ki, necə deyələr, özümü saxlayayım üsulda. Çox, özümü saxlayayım ki, alınmadı. Yox, uca alınmadı. Yəni, gördüm ki, yox, yəni... Hopu var. Bilirsin, yox. Musiqin uca içinə gedəndə, musiqin improvizasiyasını gedəndə, sən uca sadəcə orada mənə... Mən sadəcə yerimdə oturanda heç bir fikir gəlmir. Yəni, mən gerək tərpənən kimi hələ bir ki, nəsə tutursan, haradan sizi getirirsən aşağıya, onda çatdırırsan. O fikrivi, o qəşəngliyi, gözəlliyi mən düz oturub, düz ancaq məsələn, mən oturub sadəcə, məsələn, bax yaz, necə yazımsa, mən onu ifa eləyə bilərəm. Artıq orada frazirovka var, portep, yəni bu nüanslarla özünü göstərəm. Amma eğer sən səhnədə əsəri yazırsansa, səhnədə əsəri bilavası yazmalıdır, o dəqiqə yazırsan, o dəqiqə dinləyəcək verirsən. Əsəri. Siz bir enerji tələb edir. O, mən onu elə bilmədim. Gördüm ki, yox. Sakit mümkün deyil. Duran kimi ayağa hər şey gəlir. Gəlir. Hər şey gəlir. O dəqiqədə musiqinin o gözəlliyini hiss edirsən. O gözəlliyi də dinləyici hiss edir.
Üstəlik sən həzz aldın. Aha. Və onda üstəlik, sən həzz aldıqca o da həzz alanda onu ötürə bilirsən yəni onu. Yəni çox niyə məsəl keçərlə deyirlər? Mən bilirsən, mən bilirəm ki, Oscar Peterson da məsələn çalanda, məsələn Errol Garner çalanda, Cecil Taylor Free Jazz üslubunda çalanda o həmişə vokalizasiyalar eləyirdi, məsələn oxuyurdu. Elə basistlərdən götürə bilərik Charles Mingus ifa edərkən o hər zaman sololarında mənim muğam oxuyurdu. Olar. Məsələn həmişə futbolda ki, muğam realda muğam ifasında mən çalışıram ki, yani aşağı fortepiano real yani хорошо kendini paketle yani o karda bizim milli musikimizde ele perdeler var ki o fortepiano realda yoktu. Aha. Ona göre ben onu piyanoda muham ifadeyende hem işte hele çalışan fikirleşim ki hele bir bu hanende okuyor. Yani çetret tonlar mesela. Çalışan onu neyse onu çaktırırım. Neyse çaktırırım o hırdalıklığımı. Ha o zaman. Yani onu çaktırırım ve ona göre o bir maraqlı bir muhamın maraqlı bir interpretasyonu. İfa rayalı. Təmiz yəni rayalı ifa salın və maraqlı bir şey olun. Sən bir çox caz musiqiçilərinin kaprizləri ol. Məsələn, belə söhbətimizə başlamamışdan qabaq Leyla xanım Əfəndiyevə ilə mən söhbət edirdim. O, Elcionun Bakıya səfəri zamanı çox kaprizli məqamlarının olduğunu bildirdi ki. Üçlü konsert. Konsert sözsüz ki. Yəni, məsələn, ticarətində bilirəm ki, özünə məxsus kaprizləri olub. Elə indiyənə kimi ən kaprizli caz musiqiçilərindən biri hesab olunur. Məsələn, o deyir ki, səhnədə kimsə öskürsə, yəni mən dayandıracağam. Yəni minimal dərəcədə səssizlik olmalıdır tamaşaçılar fərqən işıqla gözünə vuranda çox məndə də var o. Biz çətindir çox. Bir də görsən ki hansı konsertdir? Düz işıq adamın gözünə vurur. Bütün kimi dağıldı hər şey. Yəni bilmirsən hardasan. Bax elə ona görə də 2008-ci ildə Parisdə o konsert verərkən ya yetərimizə ya Parisdə ya İtaliyada, İtaliyada ki fotoqraflardan biri qabaqçı yerdə işıqlandırıb çəkəndə o əsəbləşib hətta söyüb onu. Nə qədər hər şey orada. Bəlkə də ki üçümüz də bu saat çıxırıq. Bəli, hamımız yığışdırırıq. Düz, düz. Hətta təşkilatçılar deyir ki bir də biz bunu çağırmayacağıq. Çox kapriz, kapriz nəsə. Səndə varmı belə şey? Var. Çalışıram olmaz, çalışıram olmaz. Ancaq ki, biz necədir? Yəni ki, musiqiçi səhnədə, mən özümü deyim də, mən səhnədə olanda mən özüm yox. Ancaq musiqi var. Nə dinləyici var, nə şahın övrəsidir var, nə hansı musiqi var deyək. Hərdən məndən soruşurlar ki, nə ifadə edir, bilmir. Ora çıxanda bilir. Yəni, ümumiyyətlə bilirəm, yəni mənim belə nə var. Heç əsərləri bilməm hansıdır. Ora gələndə, məsələn, hansısa birini danışmışam, şimdi musiqilərlə məşq etmədim, çünki bunu ifa edəcək, çıxma başqasını edəcək. Çünki o dəqiqə, o səhnədə nə baş verirsə, o orada baş verir. Ona görə orada musiqi, mən özümü deyirəm, mənim hər tərəfə geri, necə deyirəm, komfortum olsun. Yəni, suyun yanında lazım suyun olsun, isti çayın lazım isti çayın olsun. Toxurdan deyirəm, mən məsələn, çalışıram ki, samovar, ayağın qırağında bir samovar kimi bir şey olsun. Çünki o dəqiqədə sən nəsə istəsən, sənin bir hər şey olsun. Yoxsa sən əgər bunu kapriz kimi qəbul eləməyəm, məlumlar. Yəni, bu azadlıqdır, bu, yəni musiqi komfort olmalıdır. Yəni, mən eğer şah istəyirəmsə, biri də limanas, o olmalıdır. Yəni, hər insan, hər ifaçın öz, necə deyərlər, isteği var da, səhnədə. Mən səhnəyə çünki sanırım, mən 2 saat orada sən səhnədəsənsə, sən gerək o dərəcə rahat olasan ki, sən dinləyiciyə o qəşəngliyi, o gözəlliyi çatdırırsan. 87-ci ildə Bob McFerrin və Herbert Hancock çıxır Round Midnight-ı Grammy mükafat alarkən. Mən o gözüm qabağına gəldi, xalatda belə çıxır Herbert Hancock və eyni zamanda zərb alətlərində ifa edən musiqiçi də sigarda belə çıxır. Yəni, öz keflərində qəşək çıxırlar azlaşır. Çünki bu normal qəbul olmalıdır nəyəcəyə tərəfindən. Nəinki kapriz, yəni hətta yumor hissi də çox qaçılmaz bir şeydir. Yəni, hər bir musiqiçin yumor hissi olmalıdır. Caz musiqi artıq sərbəst musiqidir. Məsələn, mənim musiqiçim var, Amerika bir ixtisaslarından ifaçıdır. Orada konsertdə ayaqqabıdan çalışıb da ayaq alın. Ya da Nathan Peck özü, məsələn, mən onun bir başqa konsertinə getdim. O aşkı musiqiçilərin şeyliydi. Konsert elə bir kulminasiya çatdı ki, Nathan Peck kontrabasla bir yerə uzanmışdı yerə. Yerdə uzanıb, yerdə ifa edir kontrabasla. Yəni ki, bu bir şey indi... Mənim axırıcı konsertimdə çıxdım da bu Limoges Caz Festivalda. O dərəcədə, məsələn, mən telefon sadəcə bəhərdən qoyuram da, inaram ki, orada baxıram ki, hansı əsərlər var, nə yadıma düşsün, məsələn, o pauzada. Onların solosunu, mənə yəni ifamı tutardım, Nathan'la Ari Hoenig'in solosu idi. O dərəcədə, məsələn, özü yağışla tökürdü, yuxarımız başında, açıq havada idi. O dərəcədə gördüm ki, maraqlı götürdüm, telefon başlarına bulan şəkilini çəkdim. Konsert vaxtı, konsert zamanı, dinləyəcəklər, hamısı əli salmaq, çox belə bir maraqlı. Və bunları sağa, bunları ifa eləmə, bunları sağa, ramitib, baxın, bura çəkdik. Bax, hörmətin nəyəcəyəcəsidir, caz budur. Yəni, səhnədə sərbəstlikdir, səhnədə improvizasiyadır, gözlənilməzlikdir. Yəni, həmin abu havanın atmosferinə uyğun hərəkətlərdir, musiqidir və s. ilə axırdır. Dinləyəcə də onu
qəbul edir. Qəbul edir. Dinləyici onu qəbul edir. Dinləyici o lazımdır. Dinləyici onu istəyir görmək. Dinləyici, əlbəttə ki, klasik musiqi olsa, klasik musiqisində, mən, məsələn, fikirləşmişəm ki, məsələn, mənim fikirləşim olar da klasik konsert demək. Mən klasik konsert ifa eləsəm, mən yenə də cinsdə çıxacam. Çünki o... O, yəni, əsas sənin çalğındır, mənə gəlsən, cinsdə çıxacaqsən. Müsiqi belə olmaq. Hələ bax, elə ifa dinləyici var ki, deyir ki, məsələn, mən sənə dinləyəndə gözdən bağlı bu açmalı. Hər üçün bir əsər, yəni bir görünüş, bir təsəvvür yaradır. Mənim məsələn, yerimdə durma belə şeylər, ona bəlkə də, məsələn, maneçlik verir. Amma elə musiqiçi var ki, elə, məsələn, Londonda bir nəfər konsertdən gəldi, deyir ki, yeganə piyano sürdü. Görəm ki, həm piyano ifa edir, həm oynayır, həm də oxuyur. Yəni ki, baxa dinləyiciyə, baxa dinləyiciyə, hələ dinləyiciyə hər şey xoş, elə dinləyiciyə. Ümumiyyətlə, hamının hər bir musiqi xoşu gəlir. O 100%, hərənin öz dinləyiciyə var, hərənin öz sevdiyi. Yeri gəlmişkən, məşhur free jazz saksofonisti Ornette Coleman, məsələn, həmişə Steve Kidjarrett-i görə Afro-Amerikalı kimi. Ona deyib ki, sənə baxıram, sən gərək qara da olaydı, sən qarasan qara. Kidjarrett cavabında deyib ki, bilirəm, mən bunun üzərində işləyirəm. Ümumiyyətlə, o hələ biraz mən sonunda hələ. Təsəvvür edək ki, Şahin, 1967-ci ildə Tallinn Jazz Festivalında Vagim Mustafazadə və Kidjarrett izlə gəlir. Yəni, iki dəriyə izlə gəliblər. Bu festivalda yeri gəlmişkən Rafiq Babayev Azərbaycanı təmsil edib, Vagim Mustafazadə Gürcüstanı və Kidjarrett Amerika Çarlı Zot komitetinin tərkibində gəlib Tallinə. Yeri gəlmişkən o festivaldakı həmin adını çəkdiyim ifalara qulaq asmısan? Bilmiyorum, yadımda değil. Ümumiyyətlə, Vagifin çox əsərini qulaqasını. Tallinn in May kompozisiyası. Mən yeri gəlmişkən bu yaxınlarda tapdım. Həm Vagifin ifasını, həm Kidjarrett-in ifasını, həmin festivalı, həm də Rafiq Babayevin ifasını. Ona nə qulaqasını? Yeri gəlmişkən. Mən, bilmirəm, verişimizin axına 7 dəqiqə qalır. Mən, bilmirəm, hansı ifanı səsləndirim ki, sənə də. Bax, üçündən birini deyə bilərsən yeri gəlmişkən, gəlmə alaqası səsləndirim. Hansı? Vagif, Kidjarrett, yoxsa Rafiq? Əlbəttə ki, bizim Vagif. Vagif, yaxşı. Tallinn in May kompozisiyası hal-hazırda hörmətli dinləyicilər Vagim Mustafazadənin ifasında. Bu live konsertdən, yəni məhz həmin müsabiqə festivalda səslənən canlı ifadır. Thank you.
Çox yaxşı ki, mən bu son çox dahi ifadə edirəm. Yəni, təcrübəndir. Daha da olsun, təcrübəndir, çünki Vaqi Musavozadır bəyəydi və blues kompozisiyasının fikirlərinin paylanımını və elə bilirsən ki, Amerikalı oturub 67-ci ildə cazın hələ də ən böyük musiqisi, musiqi olduğu dövrdə belə bir ifadəmək və təcrübəndir, çoxatın məsələyidir. Bax, belə, hürmətli Nəcrət, hürmətli Şahin, mən təşəkkür edirəm bugün caz tarifi verilişinə rəz edildi də qonağın olduğu üçün. Bir də olsa səndən danışmaq olar, çünki... Mən təşəkkür edirəm, o sənə təşəkkürünü bir yətə ilə Leyla xanıma təşəkkür edirəm, hamınız da təşəkkür edirəm. Yəni, ümumiyyətlə, müraciə olur, yəni, var ki, çox yaxşı. Tək musiqilər yox, amma dinləyir, mən çox fikirlərimişəm ki, çoxları dinləyirlər. Və son zamanlar daha maraqlı olub. Yəni, təşəkkür etməyə də edir. Buyur, uğurlar, uğurlar Şahin. Çox sağ ol. Çox sağ ol. Gələcək festivallarda, konsertlərdə Azərbaycan cazını dünyaya tanıtmaqda sənə bilbol uğurlar arz edirik. Biz də çalışırıq radiostans olaraq caz tarixini, unutmayaq caz tarixini bütün dinləyicilərimizə çatdıraq. Hürmətli dinləyicilər, studiyamızın qonağı Şahin Nevresi idi və mən Tofiq Həsən Soy. Xəbərlərdən dərhal sonra sizinlə bilgi olacağım və bizim söhbətlərimiz davam edəcək. Və artıq dediyim kimi ki, caz haqqında mən növbəti saat bütünlüklə həmin bu pianoçunun həyat və yaradıcılığını hiss edəcəm və onun kompozisiyalarını səsləndirəcəm. Sonda isə Şahinin ifa etdiyi gözəl kompozisiyalardan biri hansı ki mənə zövq verir, bunu səsləndirəcəm. Söhbət əlində sazın qurbanı kompozisiyasından gelir. Həlilik.